Salam, hər vaxtınız xeyir olsun. Satışa yeni bir həyət evi çıxıb. Zəhmət olmasa videoya sona dək baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 2.5 torpaq sahəsində inşa olunub. 4 otaqdan ibarətdir. Yerdən 7 daş kürsülü və qoşadaşdır. Qazı, suyu, ışığı daimidir. Kanalizasiya sistemi mərkəzidir. Ətraf tam yaşayışdır. Sənədi, torpağın çıxarışıdır. Evə də çıxarış almaq olar. Qiyməti 85 min manat. Ev yerləşir Abşeron rayon Məhəmmədi qəsəbəsində. Mini arazi marketə yaxın məsafədədir. Həyətə 2 maşın rahatlıqla daxil olur. 2 tərəfdən zirzəmisinə giriş var. Sağ tərəfdən evin arxasına keçid mümkündür. Qiyməti qeyd etdiyim kimi 85 min manat. Real alıcıya indirim mümkündür. Daxil olaq evə. Bura evin dəhlizi. Dəhlizdən otaqlara paylanılır. Tavan hündürlüyü 3-10'dur. İmumi yaşayış sahəsi 120 kvadratdır. Qeyd etdiyim kimi ev yerləşir Abşeron rayon Məhəmmədi qəsəbəsində Araz marketə yaxın məsafədədir. Sağ tərəfdə mətbəx yerləşir, pəncərəsi həyətə baxır. Mətbəxdən sonra dəhlizdən sağda bir yataq otağı. Dəhlizin sonunda sağda ikinci otaq. Solda üçüncü otaq. Hamam və sanitar qovşaq ikisi birlikdə, aksesuarlar da quraşdırılıb hazırdır. Və girişdə dəhlizdən solda isə qonaq otağı yerləşir. Qonaq otağı 4-ün 6-ya inşa olunubdur. Qiyməti 85 min manat. Mən elanı təkrarən yeniləyim. Abşeron rayon Məhəmmədi qəsəbəsinin giriş hissəsində. Araz marketə və mərkəzi yola yaxın məsafədə 2.5 torpaq sahəsində 4 otaq həyət evi satılır. Sənədi torpağın çıxarışıdır, evə də çıxarış almaq olar. Qiyməti 85 min manat, real alıcıya indirim mümkündür. Qaz, su, ışıq daimidir, kanalizasiya sistemi mərkəzidir. Əlavə suallarınız üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz.